Salam hörmətli izləyicilər, Qaraçuxurdan, mərkəzi yerdən. Sizə ev göstərəcəm, həyət evidir. Küçəsini göstərdim, bax, mərkəzi yol buradır, mərkəzi yol. Mərkəzi yoldan girdin içəri. Ev də o da o Kamazlar görünür, oradadır, oraya yaxındır. Yəni yolla arası 70-80 metrdir. Küçəsi də görürsüz də necə enli küçədir. 4 dənə maşın, 5 dənə maşın yan-bayan getsin. İndi ev barəsində inşallah evi də göstərəcəm. Baxarsınız yeri yurdu qəşəng yerdir. Yəni çıxdın bütün marşrutlar bu yoldan keçir. Bax bütün marşrutlar bu yoldan keçir. Salam hörmətli izləyicilər, evin içini göstərəcəm. Bayaq ətrafını göstərdim. İndi evin içini inşallah baxın. 5.3 sotdadır ümumi.